Salam dostlar, kanalıma hoş geldiniz. Bunlar bizim keçen vlogdan olan görüntülərdir və biz quru sərhədlə Gürcüstandan Rusiyaya, Vladikavkaza keçdik. Növbəti vlogumuzda isə biz 2-3 günlük qatar səyahəti ilə Vladikavkazdan Moskvaya gedəcəyik. Bu arada videomu bəyənməyi və kanalıma abunə olaraq dəstək olmağı unutmayın. Bu günümüz də belə getdi. Asetiyadan. Hə, 16:33-dür. 1 saatımız qalıb. 17:44-dədir qatarımız. Burası hamı tələsir. Yəqin ki hər kəs qaçışıyor. Hər kəs qaçışıyor. Yəqin ki bunların qatarı var. Doğru, çək biz də gedək. Gəldi indi qatara. Bura bizim yerimizdir. 15-16-cı yerlər. Çantalarımızı indi yerləşdiririk. Mənim çantamı qaldırdıq yuxarı. Və belə şey verdilər. Pasteldi. Yataq dəsti, prastina, bir də dəsman. Perfekto. Ha, bu yerlər isə belə. Çıxartmaq istəyirəm, gör adam gəlmir. Yox, çıxart da. Gedib sigara çəkmək. Bizi yola salan yoxdur. Bir damcı getmişik, dayanmışıq. Toğrul, mən də eyni şey fikirləşirdim. Toğrul da deyir ki, ona görə bir yarım. Hər hansı o qədər yarım saat dayanır. Bir damcı getmişik, bir damcı gedib dayanır. Saat neçədir? 18:26, 17:44-də də çıxmışıq. 16:26, 42 dəqiqə. 42 dəqiqə, ürək dayanmışıq. Getdik belə stəkan aldıq. Neçə rubul idi? 10. 10 rubul bir dənəsi. Hazırda Toğrul. Aldıq deməli şeydir. Qatarı qaçırmaq bahasına da olsa gəlmişik vağzala baxmağa. Buradan baxıb qaldı. Lap qabanı getmiş. Hadi ha. Hal-hazırda qatarda ikinci günümüzdür. Demək olar ki, yarım gün gəlmişik də. Hamı düşdü. Bizim plaskartda hamı düşdü, ancaq biz qalmışıq. Hal-hazırda hardayıq? Acından ölürəm. Hal-hazırda Rostovdayıq. Ölməriz. Baxım, hər yerdə baxımdır. O da özüm də orada nəqmə qaldı. Məncə ola bilər ki, buranın suyu mənə düşünür. Bu arada mən də baxım eləmişəm, səhər sərqəşə əl-üzümü yumuşam, dəsmanla qurulamışam. Nə qədər qatar üçün? Bu yerin burada bir döner aparatı satıb qoyub da pul qazanan yoxdur. Bizneslərin inkişaf etmək lazımdır. Elətdir də, səmdən döner xanaç, gələndən döner-döner deyirsən. Artıq qazanmayıb bu qaydın. Tofiq, leş Tofiqə müraciət edəcəm, dönərin biri 1 manatdan. Bura gələndən qamburger işinə, qamburger yox, nə, sandviç işinə doğru baxır. Toster var ya burada. Nə olub var Toru? Düzgün işləmirdim ya. Əsəbləşib 25 rubuldan kesin, gey bayaq bunu nasıl gəlsiniz? Razısan. Şikayətlərdən sonra Fortuşka'da deşik asacağımı eşidəndən sonra maşinist. Deməli, baxım falan elədi. Uşa buranı özəlləşdirir evimiz onlara. İndi də rotonlarımızı... Kaskın olanından. Uzun qatar səfəri etmək bizim hədəf listəmizdə var idi və bunu elə ilk səfərimizdə reallaşdırmalı istədik. Və sizin üçün qatarda olan şəraiti maksimum çəkib göstərməyə çalışdım. Beləliklə, bizim kimi səyahətçilər üçün maraqlı səfər olsa da, lüks həyatı sevən insanlar üçün biraz çətin şəraitdir. Bizim yolumuz Moskvada bitmir. Moskvadan bizi qarşılamağa gələcəklər, çünki Vladimirə gedəcəyik.
Daim Rusiyada olmadığı üçün daimin yoldaşı və dostu gəlib bizi qarşılayacaq və GPS işləmədiyi üçün maşını biraz kənarda saxlayıblar. Biz hal-hazırda metro ilə maşına gedəcəyik. Və onu da deyim ki, nə Tiflis metrosunda, nə də Moskva metrosunda çantalarımızı yoxlamadılar. Bu qədər qarışıq. Belə bu da artıq Moskvadayıq. Komandamız iş başında. Belə kofi aldıq. Heç ondan soruşmadım. İşləyir ya yox. Bir növ bizim bravo kimi, içərisində hər şey var. Belə bir sistemdə marketin içindəki restoranda. Error vermişim, yəni o qədər şey var. Çox şey var həqiqətən də. Deməli, bu bizim 3 gün qalacağımız evdir. Bura ayaq yoldu. Belə. Kuxnamız, mətbəximiz. Bu da qonaq otağımız. Daha doğrusu yataq otağımız. Həm yataq, həm qonaq.